Azərbaycana qarşı qərəzli informasiyalar və təxribat xarakterli məlumatlar yayımlayan Ryanova Security Agentliyi Azərbaycan ərazisində bloklanıb. Məsələ ilə bağlı Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi açıqlama yayıb. Bildirilib ki, Ryanova Security Agentliyi tərəfindən Azərbaycanın ərazi bütövlüyünə qarşı böhtan xarakterli və separatçı meylləri təşviq edən məlumatların yayılması ilk dəfə baş vermir. Sözgedən agentliyin separatçı meylləri təşviq edən məlumatlar yaymaqla informasiya informasiyalaşdırma və informasiyanın mühafizəsi haqqında Azərbaycan Respublikası qanunun tələblərini pozub və həmin qanuna uyğun olaraq ölkə arasında agentliyin internet informasiya ehtiyatına giriş məhdudlaşdırılıb. Məsələyə Azərbaycan Xarici İşlər Nazirliyi də münasibət bildirib. Dövlət agentliyinin bu addımı Azərbaycan Respublikası və Rusiya Federasiyası arasında dostluq, təhlükəsizlik və strateji tərəfdaşlıq haqqında 1997-ci il tarixli saziş və müttəfiqlik qarşılıqlı fəaliyyəti haqqında 2022-ci il tarixli bəyannamənin BMT nizamnaməsinin prinsiplərinə və bir-birlərinin suverenliyi və ərazi bütövlüyünə qarşı yönəlmiş istənilən fəaliyyətdən çəkilmək, hətta separatçılıq təhdidlərinə qarşı mübarizə müddiaları ilə ziddiyyət təşkil edir. Riyanovosti agentliyinin təxribatçı fəaliyyəti həm rəsmi Moskvanın mövqeyi ilə ziddiyyət təşkil edir, həm də Rusiyanın post-Sovet dövründə bölgədə sülh yaratmaq səylərinə kölgə salır. Bir neçə gün öncə Azərbaycanın erməni vətəndaşını mövcud olmayan Dağlı Qarabağ Respublikasının deputatı kimi təqdim edən Riyanovosti, ötən gün həddini bir az da aşaraq Artaq Biqlaryanı mövcud olmayan respublikanın naziri kimi təqdim edib. Agentliyin bu tip təxribatçı məlumatları isə zaman-zaman paylaşılıb və sistemli xarakter daşıyır.